Şuşa, Azərbaycanın incisi, Qarabağın dilbər coşəsi. Şuşanı haqlı olaraq Qarabağın ən dilbər coşəsi sayırdılar. Bu sirli şəhərin banisi Pənahəli xan Sarıcalı Cavanşir olub. O 1750-ci ildə Qarabağın ən gözəl coşəsində vaxtilə üç tərəfdən sıldırım qayırlarla əhatə olunmuş çox qədim qalanın xarabalıqları üzərində yenisinin təməlini qoyur. Müdafiə divarları, binalar və saray inşa etdirir. Yerli sakinlər xanın şərəfinə yeni şəhəri Pənahabad adlandırırlar. Sonralar şəhər şiş qayaların əhatəsində yerləşdiyinə görə əvvəlcə onu Şişə, sonra Şuşa adlandırıblar. Şuşanın 300 tarixi abidəsi, o cümlədən Respublika və Dünya Miqyası 23 abidəsi, 550 qədim yaşayış binası, 870 metr uzunluğunda bərpa edilmiş qala divarlı olub. 19-cu əsrdə şəhərin qərb hissəsindəki dağlıq ərazidə daha 12 məhəllə salınıb və bununla da şəhərin siması tam formalaşıb. Böyük Rus musiqi tədqiqatçısı Vinogradov yazırdı, Şuşa musiqi istedadlarının beşiyidir. Şuşa musiqiçiləri Azərbaycan musiqisinin tarixini yaratmış və onu yalnız öz vətənlərində deyil, şərqin başqa ölkələrində təmsil etmişdirlər. Bu şəhər 19-cu əsrin sonu, 20-ci yüzilliyin əvvəllərində Qafqazın musiqi mərkəzinə çevrilmişdir. Zaqafqaziyanın konservatoriyası adını qazanmış Şuşa şəhəri Mir Mövsüm Nəvvabın, Cabbar Qaryağdıoğlunun, Seyid Şuşinskinin, Bülbülün, Zülfü Adı Gözəlovun, Xan Şuşinskinin, bəstəkarlardan Üzeyir Hacıbəyovun, Zülfüqar Hacıbəyovun, Fikrət Əmirovun, Niyazinin, Əfrasiyab Bədəlbəylinin, Soltan Hacıbəyovun, Süleyman Ələsgərovun, Nurani Rəşid Behbidovun vətənidir. 20-ci əsrdə Şuşa üç dəfə ermənilərin məkirli planlarının qurbanı oldu. 1905-1907-ci illərdə şəhər işğal edilərək yandırıldı. 1920-ci ildə onun böyük hissəsi dağıdıldı. 1992-ci il may ayının 8-də isə tamamilə işğal edildi. Şuşanın işğalı zamanı 480 dinc sakin öldürüldü, 600 adam yaralandı, o cümlədən 150 nəfər əlil oldu. Habelə 552 uşaq yetim qaldı, 68 mülki şəxs girov götürüldü və ya itkin düşdü. 25 mindən çox adam məcburi köçkünə çevrildi. Şəhərin yüzlərlə tarixi abidəsi təhqirlərə məruz qaldı. Mədəni maarif ocaqları, muzeylər, kitabxanalar, məktəblər, tibb ocaqları, tarixi abidələr, bütün binalar erməni işğalçıları tərəfindən yerlə yeksan edildi. Şuşa muzeylərinin qiymətli eksponatları, o cümlədən rəsm və heykəltaraşlıq əsərləri, qədim xalçalar, mühüm sənədlər və başqa dəyərli materiallar Ermənistana aparıldı. Və bugün bu əşyalar erməni mədəniyyəti nümunələri kimi təqdim olunur. Bugün Şuşa öz sakinlərindən, həqiqi sahiblərindən məhrum olmuş kabus şəhəridir. Azərbaycana və dünyaya görkəmli şəxsiyyətlər bəxş etmiş bu diyar heç vaxt başqa xalqa məxsus olmayacaq. Qarabağ uğrunda mübarizədə yüzlərlə övladını qurban vermiş, Şuşa gün gələcək erməni işğalından azad ediləcək, minlərlə məcburi köçkün sönmüş ocağına dönəcək və onu öz nəfəsi ilə yenidən alovlandıracaq. Şəhərin üzərində sevinc və azadlıq günəşi parlayacaq. Uşaq səslərinin cingiltisi və Qarabağ şikəstəsinin sədaları ətrafa yayılacaq.